Salam dəyərli izləyicilərim. Yuxu kimi serialının 150-ci bölümündə bizləri nə lər gözləyir? Videonu izləyərkən kanala abunə olub bəyənməyi yaddan çıxarmayın. Əvvəlcədən sizlərə öz təşəkkürümü bildirirəm. Məqsudla Cəvdətin bir-birinə olan münasibətini öyrənmək istəyən Şərqiyə Məqsudla Fəridə Həkimin görüşməsini təşkil edəcək. Onu Məryəmin çağırdığını deyən Zara Məryəm haqqında yalan danışaraq Məryəmin fəxrinin gözündən salmağa çalışacaq. Məryəmin Gəncəyə gəlməsini zaradan öyrənən Fəxrinin zaranın Məryəm haqqında dediklərinə inanmayıb həqiqəti öyrənməyə başlayacaq. Maqsudu aşağılayıcı sözlərlə sındırmaq istəyən Tinar Maqsuddan eşitdikləri sözləri bir müddət yadından çıxara bilməyəcək. Tinarın evində idbatə düşmüş qızılların pulunu qəpiyinə qədər faigin ödədiyini deyən Maqsud sinəbəndi Tinarın qabağını tullayaraq öz sözünü demiş olacaq. Polis bölməsindən zəng edərək Fəxrinin müstəntiq Adilin yanına gedərək izahat verməsini bildirəcəklər. Fəridənin fətrinə dəyən Arif Həkim Fəridəyə yaxınlaşaraq üzr istəyib bağışlamasını istəyəcək. Fəridənin görüşünə gələn Məqsud Arif Həkimi hədələyərək Fəridənin niyyəsiz olmadığını göstərmiş olacaq. Onun köməyinə ehtiyacı olduğunu deyən Sərvinas pul qarşılığında Səmədi ona tapmasına Məqsudu razı salacaq. Səmədi tapdıqdan sonra pulu öz aralarında razılaşacaqlarını Sərvinasa deyən Məqsud qalması üçün ev lazım olduğunu bildirəcək. Məryəm nəfərlərinin münasibətini bilən Adil Müstəntiq Məryəmi tapıb çönlün almasını fərhliyə məsləhət görəcək. Şərqiyənin yanına gələn Məqsud Səmədin anası Gülşəni orada görüb Səmədi tapmaq üçün onu izləməyə başlayacaq. Məryəmin qaldığı evə gələn Fərhri Məryəmin getmiş olduğunu Adil Müstəntiqdən öyrənmiş olacaq. Zərandan Məryəm haqqında eşitdiklərini anası Sərvinzə söylədikdən sonra Zəranın yalan danışdığını Fərhri anasından öyrənmiş olacaq. Məryəmlə bağlı hər şeyi Fəhrinin öyrəndiyini, evin qulluqçusu Gül'dən eşidən Zara Bakıya getməklə Fəhridən canını qurtardığını sanacaq. Səmədin gizləndiyi evə yox, öz evinə gələn Gülşəni izləyən Məqsud Səmədi tapdığını düşünəcək. Anası ilə danışdıqdan sonra Zara da həqiqəti öyrənmək istəyən Fəhridə Zaranın bir az əvvəl Bakıya getdiyini öyrənmiş olacaq. Səmədi tapdığını Sərvinzadə deyib onu həmin evə aparan Məqsud Səmədi o evdə görməyincə Sərvinzadə nə cavab verəcək? Polis tərəfindən axtarışda olan Məksud pul oğurlamaqda təqsirli bilinərək cinayətə cəlb olunub polis bölməsinə aparılacaq. Səmədin ölkədən çıxmadığını öyrənən Sərvinas bütün günahları Cinarda görəcək. Məryəm haqqında bu planı Zara ilə atası Cinarın qurduğunu bilməyən fəhlinin Zara'nın yalan danışdığını atasına deməklə heç nə əldə edə bilməyəcək. Zaradan xoşuna gəlməyən Sərvinas Zara'nı oğlu Fəhliyi almayacağını Cinara bildirmiş olacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kana va abune olub bəyənməklə mənə dəstək olursunuz. Salamat qalın. Növbəti bölüm analizində görüşənədək.